مولاجا. Bismillahirrahmanirrahim. Salam ve arz edeb. Siz aziz hürmetli temaşaçıların hizmetine şu el an bizim sesimizi ve tasvirimizi menzillerinde ve iş yerlerinde deryast edilsiniz. Bernameyi Beynul Harameyn nakmesiyle sizin hizmetinizde varık şebeke Hazreti Zahra selamullahu aleyhin tarafından. Aman torku müstehzersiz bimariye koruna dünyanın sert tutup deyip tamamı milletler ve tamamı merdumlar bu meseleye dergil olubdular. Ve yeri vardı ki mededinle ve Allah'ın umuduyla ve Hazreti Seyyid-i Şuhada'nın merhametiyle inşallah dua eləyək ki, Allah bu mərzliği bizim beynimizdən qanlı dərqahına məqbul olunmuş dualardan Hazreti Seyyid-i Şuhada və Ağa Qəmər Munir Bəni Haşimin hərəminə və Beynul Hərəminə Hazreti Seyyid-i Şuhada da sizi biz ziyaret eləyək. Bizim tamam umud qalbimiz budur ki, Hazreti Sahabəzaman bizim dadımıza çata. Hazreti Seyyid-i Şuhada bizim dadımıza çata. Hazreti Qəmər Bəni Haşim bizim dadımıza çata. Əlimizdən tuta və bu nuxuşluğu bizim beynimizdən tamamı dünyadan apara. Azizlərin biri tərif elirdi ki, biz bir müddət bu mərizliğin bir hesab dərgiri olduq. Mərizlik bizə çirə elədi və heç yol olmadı bunun toxlamağına. Təvəssül elədi Hazreti Seyyid-i Şuhadaya. Deyirdi, atam məriz idi və təvəssül elədim Hazreti Seyyid-i Şuhadadan və atam şəfasını aldım. Seyyid-i Şuhada'nın Allah'ın umuduyla ve Allah'ın yarlığıyla tamam mərizliklər dünyadan geçsin ve sehat selamatlık her yanda hasıl olsun. Bismillahirrahmanirrahim. Ya Rahman, ya Rahim. Ya Muqallib al-Qulub, sabbit qulubana ala dinik. وكفنا يا غازي الغجايا ويا كافي المهمات إنك على كل شيء قدير برحمتك يا أرحم الراحمين. ويا باب نجاة الأمة اللهم كل وليك الحجة ابن الغسان صلواتك علي وعلى آبائي
فیغاز قصه و فی کل سان ولیان و حافظان و قاقدان و ناصران و دلیلان و عینان حتی تسکنه و ارزکتا و تمتعه و فیها تبیلا یا ابن الحسن یا ابن الحسن یا ابن الحسن یا ابن الحسن ای جمالندان خجل شمس و قمر یا ابن الحسن گل ازم جل ازم دلشیانی مفتخر یا ابن الحسن ای یگان منجی اهل ولایت هر دسان جل کی ظالم لر تفو بین یاده فرصت هر دسان ای امام زمان قیاد ملی سوزلر ولان صورتن مستور دبدی ابر غیبت هر دسان انتظارن درسن نسل بشر یا ابن الحسن ای ولی الله اعظم حجت اسلامش ان رهلر روان اولوب بین الحرمین ابن رب اما امام زمان آقا ازده جدی ابی عبدالله زبار دی زاغر دی ای ولی الله اعظم حجت ثانیش او زمان دا ای ولی نعمت نسل بشر نسل بشر اولمسان سن یه روزی اهلین کامین فورن چکر گلماز است دا اجتماع دا بیر نفر یا ابن الحسن آقا جان نور به جستی میشه ای امام مقتدا ای اهل دین این رهبری بیر نگاهی لعزن شاد ایل دلری چهنی آمیندن کنار از فدار نیدری گوی ادن ظالملر احساس خطر یا ابن الحسن یا ابن الحسن یا ابن الحسن یا ابن الحسن شور و گوگادی عجب شور و گوگادی عجب چرب و بلانی نرگدی پخش اولدی حسین نوری نوره بکلوب سینا الله حسین نایب استار الله اونا معنا بیر نفس
bir nefes şehidit dedi Ebu Abdillah. Gedek bu gece Seyyid-i Şuhada'nın kapısında yok, rehlerimiz revan olup Kerbela semtine. Ay hacet yolanlar, meriz yolanlar, olad isteyenler, dünyanın her tarafından. Bu rehleri revan eyle beyin, yolun haremeyni Seyyid-i Şuhada'ya. İnşallah olar bir gün kadem koyarsız beyin olan haremeyne, o sefali hiyabana. Hey vay hey vay hey vay, Murtaza'nın halefi, mefkar oğlanı halil, semer betne zekiye. Qonar zati asil sual elədilər ağaclar. Cəddiz İmam Hüseynin hankı musibatı sizi çox yandırır, çox əzab verir. Ağa belə buyurdular cəddim Hüseynin vidal əhzəsi. O zaman ki gəldim uşaqlardan xuda hafızlıq eyniyə. O zaman ki gəldim vida eyniyə. Əxyamidən ayrıldı Zəhranın o dilbəndi. Ahyamiden ayrıldı Zehra'nın o dilbendi. Bir hırdaca kız kaçtı dalından, baba seslendi. Ey kalbimin arami, döndü de çerem baba. Gördüler şah minim merkebe çininde, bat ve meydan eleyip şah-ı şuhada geldi heymenin mukabiline. Bacısı Zeynep'i sesledi, Zeynep'i gel uşaklar yamad eyle. Zeynep'im gelirem. Uşaklar da baban sesini eşittiler. Kıymelerden çöküldüler eşiğe. Baban ara gelsen ay baba. Baba bizi kime tavşırsan ay baba. Ey kalbimin arami, gördü de terem baba. Bir kes balavam gözden, kan yaş elerem baba. Gitme su adın valla, gitme bir adın valla. Bir de demerem baba, bir de demerem baba. Gitme su adın valla, gitme su adın valla. Bir de demerem baba, bir de demerem baba. Ey sesledi can baba, ey sesledi can baba. Kolların açıp baba, kolların açıp baba. Geldi o kefen giymiş, sultan ayağımlaştı. Geldi o kefen giymiş, sultana yakınlaştı. Tamam sifarişatı bacısı Zeynep eyledi. Bacı Zeynep, bu sen bu balalarımın canı. Geldim indi merkebe, Zülcenah'ı geçerdi meydana tere. Birden gördü Zülcenah dayandı, başın saldı aşağıya. Yani ala en aşağı. Ağa gördü bir hırdaca bala, Zülcenah'ın müşlerin kucaklayıp. Hara varırsan benim babamı. Ağa indi aşağıya merkepten.
Ah balani aldı kucağına, xırdaca kız babanı çok ister. Öptü nevaziş elədi, ellerin çəhdi tüylərinə. Baba ara gedirsən ay baba, baba bizi kime tapşırsan ay baba. O qədər dil eylədi, ay xanım kız baba kucağında getdi aləmi rüyaya. Birden gördüler şitaban durdu yuxudan. Baba get hoş geldin baba. Baba get Allah'a tapşırdım seni baba. Ne oldu sana kızım? Sen ki elan bu manı et elirdin benim getmamda. Baba elan alem eroyada nenem zehrani gördün. Ne derdi Hüseyin'imi yubatma. Hüseyin'imi yubatma. Koy gelsin baba gel. Hoş geldin baba. Ben gözüm yolda değil. Dene bak sen geleceksen babacanım, babacanım. Korkmam çölde, korkuram ben. Korkuram ben, rağı denerdim. Qaratı xiyam başlandı. Xırdaca kızların birinin damını ot tutup kaçıp çölde. Kaçtım dalısınca, benim babam yok deyip de gelmediler. Otunu hamuş eyledim, sucu getirdim. Dedim bakma kızım, sana su getirmişim, su içtiler. Dedim ben susuz değilim, su yapar ona be. Yaralıyor bu babam, lay lay. Yaralı. Dedim ben danışayım, ruh-i revanim, baba canim. Dedim ben danışayım, ruh-i revanim, baba canim. Ben kızma, dindir beni, baba canim. Babacanim, Hüseyin'in adına kurbandı canlar. Hüseyin'in adına kurbandı canlar. Hüseyin can, hiçbir gün bimar yok değil. Sen düşünde bimarı yıktın, sen can derdi dermanımız, sen ama can. Sallallahu aleyk ya mazlum, ya Ebu Abdillah, metilen beşli kerbullah. Təşəkkür qəddanlıq siz böyüklərdən, siz əzizlərdən, hürmətli tamaşaçılardan ki, günlərimizə vəxt qoydunuz və bu bərnamiyə tamaşa elədi Beynul Hərəmeyn nəqməsi, şəbəkəyi Hz. Zəhra salamullahu aleyhi. İnşallah umidvaram sizin hamımızı burada ziyarət edəyəm, Kərbəlayı müəllada görəm hamımızı təşrif gətirəsiz. Bu gecə də bərnamamız qutardı. İnşallah gələn həftə gələnim xidmət edirəm, dubara günə. Ürəklərimizi rəvanə elərik, Hz. Seyyid-i Şəhadanın o gözəl barıqahını.
Bizə şeylərsiz gəlir, bərnaməmizdə bir vəxtələr düşür. Öz böyüklüğünüzlə inşallah güzəşdirlərsiniz. Neçə ilə dua ilə inşallah bərnaməni qutarım. Bədəm el məzlum, bə şəhid kərb-ı bəla, o mərtəbə ya Allah. Ya Allah, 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 ya Allah. İlahi ya Hamid ve Mekke Muhammed, ya Ali ve Mekke Ali, ya Fatıra ve Mekke Fatıma, ya Muhsin ve Hakk'ı Hasan, ya Kadim el-Hisan ve Hakk'ı Hüsan. Allahümme ecel veliyke el-Ferac, Allahümme ecel veliyke el-Ferac. Allahümme cenni veliye cel ferac, Allah bu elleri nam-i dergahinden değiştirme. Bu galil tevessülat-i kereminden bizden kabul ele. Merizlerimize şefaya acil keramet ele. Bu merizliği dünyadan afar cinan, bu korona bimarını dünyadan afar cinan. Erverdigara Kudaya binenlerimiz her haceti vardı. Dünyanın her tarafından iltimas dua edinler, zehvurullah, iltimas dua edinler. Biri merizi var, biri oğlad isti, biri giriftar idi. Biri imam-ı zamanın zuhuruna zehvurullah, iltimas dua edin. Perverdigara bizleri tamaşaçılarımızdan şermende bu hacil eleme. Hammısın mezziyol meram ele. Perverdigara Kudaya kademlerini sen serayi seyyid-i şuhedaya zevvar ile. Her ne biz dedik ya demedik, eğer selahınızdi defterinde sabtu zebt ile. Ben nebiye ve alih rahimallah men yagra el-fatiha me'as-salaba. Allahümme salli ala Muhammed ve alih. Altyazı M.K.